Salamlar, saygılar, aziz milletimiz, aziz halkımız, aziz Azerbaycanlılarımız ve Azerbaycanımız. Dünyaya səpələnmiş, didərgin düşüb vətəndən, zülmüdən, İran faşizm hakimiyyətinin əlindən ve her yanda yaşayırlar. Salamlar ve günü gün olsun inşallah bütün Azerbaycan'ın birliğinin, vahidliğinin şahidi olaq. Aziz dostlar, bu günleri yaralı yerimiz olan Qarabağımızda çok ciddi olaylar gedir. Ve Güney Azerbaycan da bu meseleden, bu mevzudan kırak kala bilmez. Ve qətən Azerbaycan'ın her yanında ve her hissesinde bir olay baş verirse, o da ağrıyacak. Yani bir bedenin her əzasını, hatta pis sandığımız əzasını, üzvünü bir dərdi olarsa, qətən o bütün bədənə təsir bırakacak ve təsir koyacak. Ve onun için bizim yerimizin, yurdumuzun her köşesinde bir problem varsa, qətən o bizi təsir altına salacak. Hatta bütün Türk dünyasında baş veren hadiseler bize de öz o tesirini koymak gücü ve kudreti olacak. Məgər ki insan özün belə saymamazlığa vura. Ayrı söz demirəm bizim elde, tayfada. Başka bir söz deyirlər, ama mən istəmirəm belə bir ifade işlədim. Hər halda bizim şəhidlərimiz var. O şəhidlərimiz ailəsinə səbr versin. Allah onların ruhunu cənnətdə qərar versin və son gəmimiz olsun ve ailesinin son gəmi olsun. Ailesi bilmelidir ki, o bu milletin, bu xalqın ürəkində yaşayacak. Ama dostlar, Qarabağda gedən mövzular çok ciddi bir mövzudur. Dünya qudretlerinin orada yarışları, müsabiqəsi aydın aşkar görsənir. Və aydın aşkar biz görürük ki, bizim vətənimizdə hansı proseslər və hansı siyasətlər gedir. Və dünya qudretləri orada necə öz hegemonisini emal etmək üçün nə işlərə, nə məsələlərə əl vururlar. Bizim bugün bu mövzuda hansı siyaseti irəli aparmalıyıq? Ve bizim Azerbaycan prezidenti olan 50 milyon Azerbaycan'ın lideri, rəhbəri hansı siyaseti qabağa aparmalıdır ki, oradan başı uca çıxar ve uğurla bu səhnədə nəqşi fayda. Şükürler olsun bu ləyaqəti, bu tədbiri, bu fikri, bu düşüncəni biz Azərbaycan rəhbərliyində görürük. Görürük ki, dünyada
o balansları arasında necə siyaset yürüdür və siyaset qabağa aparır. Və o siyaset idi ki, 12 saatin ərzində Azərbaycan eləyə bildi. Bu işi ki 30 ildə görə bilməmişdi, onu gördü və uğurla başa vurdu. Hələ nələr olacaq, nə mövzular var, o da qarşımızdadır, qabağımızdadır. İnşallah onu dedirik ki, belə işlərin hamısı belə uğurlu qabağa geçsin. Rusun, Amerikanın, Almanyanın, Avropanın bütövlükdə, məxsusən Fransanın aydın aşkar müdaxilələrini bu mövzuda görürük. Amma Azərbaycan qəhrəmancasına, Azərbaycan rəhbərliyi cənabı İlham Əliyev necə tədbirlə, necə düşüncə ilə, necə fikirlə qabağa aparır. Bir iddə deyir, ay Amerika ilə əlaqədə olsun. Bir iddə deyir, yox, Ruslar yaxçıdır. Bir iddə deyir, nəm Fransa ilə nəm əlaqə qursaydın belə olardı. Amma ən önəmli mövzu bu idi ki, balanslanmış o mövzunu necə tədbirlə qabağa apardı. Əgər dünya qudrətlərinin birinin tərəfində tam olsaydı, o uğuru qazana bilməzdi. Burada lazımdır həm Rusu, həm Amerikanı, həm Fransanı, həm İngiltərəni və həm dünyanın ən 5-6 dövləti ki var idi, o dövlətlərin arasındakı dünyanın siyasində nəqş oynaya bilirlər, onların arasında o balansı hifz etməklə eləyə bildi, bu uğuru qazansın. Cənabı prezident özü dedilər ki, Blinken mənə zəng açıb deyir ki, sizin istəyiniz nədir? Və o istəki həyata keçirmək üçün və o istəki masa üstünə qoyub və elə dedici miqyasda da işi qabağa aparırdı. İş ora çatdı ki, hətta Paşinyan özü də etiraf elədi ki, Qarabağda gedən məsələlər Azərbaycanın öz mövzusudur və öz ərazisinə aid olan bir məsələdir. Və ən önəmlisi bu idi ki, deyirdi ki, bizim sərhədlərdə dava yoxdur, müharibə yoxdur, toqquşma yoxdur. Toqquşma Qarabağda vardı. Bunun hansı anlama gəlir çıxır? Vəxti deyir ki, Qarabağ Azərbaycanın hissəsidir və mənim daxilimdə gedən məsələdə mənə mərbutdur və Azərbaycan dövlətinə mərbutdur. Və işin ən önəmlisi bu idi. Və ən önəmlisi o balansı qudrəti, balansı sirvəti, yəni dünya mafiyasında iqtisad birinci nəqş oynayır. Necə ki, o Amerikanın senatı həm xarici işlər nazirinin mavini kim özü də orada dedi və Azərbaycandan rizayət elam elədi. O ümuna baxmayaraq ki, ay bir iddə belə hayküsar, bir iddə deyəndə yəni mafiyayı erməni diasporasının
Hayçuna baxma cünən ki, nəm kim sinatda nə mənə deyibdi, hansı ifadələr işlədibdi və hansı sözlər deyibdi. Amma onun hamısını demirlər. Deyir ki, Azərbaycan Avropa və bizim həm peymanlarımıza indirici verməkdə, indirici ilə təmin etməkdə çox böyük xidmətlər elədi bizə. Yəni qərbə. Və düzdə orada ifadə edir ki, əlbəttə mən biraz sadələşdirib deyirəm, belə çox belə belə deyirəm ki, o mozu hamı onu düşünsün və kütlələrimiz, millətimiz həm güneydə, həm quzeydə, yəni 50 milyon azərbaycanlımız bunları düşünsün ki, dünyada siyasət necə gedir və hansı istiqamətdə dayanıb durub və cəriyandadır. Gidişatı hansı istiqamətdədir? Dünyada ən birinci mövzu mənafidir, gəlirdir və hər mövzuda dünya qudrətləri belə düşünür ki, bizə nə çıxacaq və bizim gəlirimiz nə olacaq və biz hansı mənafiyimiz olmalıdır burada. Yəni, nə iş görürsən, gör, mənim dəyərim, mənim gəlirim və orada zərbə dəyməsin, mane olmasın. Sənin siyasətin mənim gəlirimin qarşısını almasın. Yəni, dünyada bugünləri bu ən öndə gedən mövzudur. Biz görürük ki, Amerika dövləti elə bu siyasətin arxasında gəlir Rusla toqquşur və Rusun o dənizdən gedən qaz indirici cadını vurur və aradan aparır. Yəni, milyardlar ora həzinə qoymuşdu, o həzinə bir dəqiqədə aradan gedir. Bunun yerin doldurmaq lazımdır. Avropa dövlətləri bu o keçmiş soyuqda, qışda və hətta bəzi dövlətlər, o cümlə İran hakimiyyəti də deyirdi ki, bir illəri Avropa dövlətlərinin o indirici qıtlığından, azlığından görəcəksiz nələr, nə hadisələr baş verəcək. Amma Azərbaycan tək başına o indiricini verdi, heç nə də olmadı. Onun nəticəsini bugünləri Qarabağda və Amerika dövlətindən hesablaşmaqda biz görürük. Şayət bəzi dostlarımız, bəzi yoldaşlarımız belə fikirləşirdi ki, o nəm indirginin gəliriniz olacaq, ondan sonra bizdən ucuz alırlar, nəm belə eləyirlər, falan eləyirlər. Biz gərək indirgimizi nəm dünya qiymətlərindən və bu fürsətdən istifadə eləyib, nəm baha satıyıduq, falan eləyiduq. Bunlar pragmatik o siyasətdə yeri yoxdur. Bunlar nə cür deyim, belə məsələni dayaz görməkdir. Yəni, hər baş verən olayın arxasında nələr olacaq, nələr baş verər, o şətrənc şahmat kimi möhrələrə baxıb və fikir qoymalısan ortaya ki, hansı möhrəni oynasam, o möhrə ilə mən uğur qazanacam və gələcəkdə bu möhrəni oynamaqla nə hadisə baş verəcəksə, çün bu möhrəni oynaya bildi Azərbaycan dövləti və Azərbaycan rəhbərliyi bugünləri eləyə bilir onun nəticəsini görə.
Hər halda bizim ərazi bütövlükümüz, bizim vətənimizin o torpa ayrılmış torpaqları vətənimizə birləşmə ən önəmli bizim mövzularımızdır bilinməli. Azərbaycanın ən birinci işi və apardığı siyasət bu rastada və bu istiqamətdə olmalıdır. Yoxsa biz keçmişdə, tariximizdə necə uduzmuşuq, uduza gəlmişik və bu günə qalmışıq. Yəni, İrvanımız gedib, Zəngəzurumuz gedib, ondan sonra Dağıstanımız gedib, Dərbəndimiz gedib, ondan sonra Borçalımız gedib və güneyimizdəki o cür əsirdir. Və Azərbaycanın dövlətçiliyindən artıq, yəni o ərazisindən artıq onlar yox, 20, 30, 50 qat bizim qıraqda torpağımız vardı, ərazimiz vardı. Və o ərazini birləşdirmək və o ərazini büyünləri bütövləşdirmək hansı siyasət bizdən tələb edir? O yolda, o istiqamətdə biz getməliyik. Və bizim rəhbərliyimiz büyünləri o şahmat oyunu kimi eləyə bilir, təşxis versin. Mən necə oynamalıyam və bu gedişatda mən necə uğur qazanmalıyam? Həqiqətən o günü ki, o Rus helikopteri vırıldı və onun ardından tələsik Putin o müqabiləni bağladı ki, çox belə bir dənə kötü müqabilə idi. Hamı şokda oydu. Məxsusən Güney Azərbaycanlının dostlarımızdan bir iddiası o qədər kədərlənmişdilər, o qədər narahat olmuşdular ki, biz uğur qazanırdıq, biz qabağa gedirdik, bizim əskərlərimiz şəhamətlə, şücaətlə Şuşanı alan Qarabağı bir göz qırpımında ala bilərdi. Niyə belə oldu, niyə atəşkəs verdilər, niyə atəşkəsə qol çəkdilər, nə plan elədilər, behman elədilər? Amma bu günləri görürük ki, nə qədər gözəl, həzinə vermədən biz uğur qazanmışıq. Mən o dostlarımıza ürək dayaq verirdim ki, çox radikal hərəkət eləməsinlər və rəhbərliyimizin siyasətini sorğu altına aparmasınlar. Mən əmin idim ki, bu məsələ çox gözəl yerini alacaq. Çünki o gedişat ki, fikirləşirdim, düşünürdüm, elə o cür də oldu. Yəni, Zəngəzur mövzusunu mən yenə də əminəm ki, Ermənistan öz mənafi naminə buna qol çəkəcək. Yəni, o projeyi ki, orada tərif olunur, o proje tək Azərbaycanın projəsi deyil və Türk dünyasının projəsidir və Turana gedən yoldur. Və İran hakimiyyətini narahat edən də elə bu mövzudur ki, İran da ona vaqifdir, onu düşünür və bu ay ilə oradan mən Qaradənizə yolum kəsilir, nə planım olur. Bu müftə şuarlardır, müftə sözlərdir. İran hakimiyyəti tarix boyu oradan istifadə eləməyirdi. İran hakimiyyəti bu 90-cı ildən bu yana ki, bu MDB ölkələri
müstəqil oldu və Sovet İttifaqından ayrılan dövlətlər ki müstəqillik kazandılar. Ben bu müstəqilliyin devrinden bu yana da bir zaman orada müharibə oldu. Heç o müharibədə bir iş görəmədi. Sonra biraz narkotik ticaretinin zadını, bəli, İran hakimiyyəti oradan eləyirdi Ermənistanla bağım və o yolun tərqindən həm Rusiya, həm Avropaya narkotik qaçaq eləyib və sipahi pasdaran bu gəlirlə eləyə bilirdi, qazanc əldə etsin. Yəni, İran hakimiyyətinin daxilində narkotik ticarəti sipaha mərbuddur və sipahın işlərindəndir. Nədir olur zindəşdi? Yəni, o Kürt beynəlmiləl qaçaqçısını əcir eləyir, həm Türkiyənin daxilində teröristli işlərin görməklə və həm də məvad-ı müxəddirin tranzitində nəqş oynasın. Və bu günləri biz həmin o zindəşdi ki, bir zaman İranda edama məhkum olmuşdu və müntəzir idi edam olsun, amma gəlib sipahi pasdaran belə qaçaqçıların ona lazım olduğu üçün onu əcir eləyir və projələrini ona gördürürdü. Və bir günləri Urmiyyədə oturub, hətta bodyguardlarla dolanır və müəssisələr, xeyriyyə müəssisələri açır və o müəssisələrin başında oturur və İranın televiziyaları da onun xidmətindədir. Bunlar hər nəyi göstərir, masa üstünə qoyur. Və İran hakimiyyəti sadəcə əgər istəsə düzgün, həqiqi belə zadını Qara dənizə yol tapsın, Azərbaycanın əmniyyəti 100 dəfə, 100 qat Ermənistandan artıqdır. Və hətta Sovet İttifaqı zamanı da və hətta ondan qabaqçı tarixlərdə də ki, ən əski tarixlərdə də Xəzər dənizi vasitəsilə Qara dənizə tərəf gedirdilər. Və Qara dənizə o yoldan istifadə edirdilər, Azərbaycan yolundan. Bu nə oldu indi Azərbaycan müsəlman qardaşın sənə qarşı oldu, amma ermənilər sənə yaxın oldu. Burada bir ayrı bir mövzular vardı. O mövzu da Güney Azərbaycan faktorudur. Bilir ki, Güney Azərbaycan faktoru Zəngəzur mövzusunda otomatik həll olacaq. Niyə? Dünya qudrətləri bunu hiss edəcək ki, İran hakimiyyəti orada rahat qalmayacaq. O Zəngəzuru əgər bir dənə yol açılırsa, Güney Azərbaycanda istiqlalını tapacaq. Güney Azərbaycanın istiqlalı elə o Zəngəzur yolunun açılmağınla həll olacaq, otomatik həll olacaq. Burasıdır ki, İran hakimiyyətini bir günləri Azərbaycanın qarşısında qoyur və bu günləri buna baxmayaraq ki, anlaşma hərbiçiləri gəlir, imzalayır Bakıda, amma İranı dünənləri siz o informasiya mərkəzlərinə baxaydınız, görəydiniz nələr danışırlar. Nəm o Qarabağda soyqırım gedir, Qarabağda nəm bilirsiniz neçə nəfərlər ölübdü, ondan sonra orada Azərbaycan qətli ama məruz qoydu erməniləri, planı müsəlman, şiə müsəlmanlarını suçlamaqla İran hakimiyyəti
ittiham vurmakla dünyada istəyir biabır eləsin. Amma dünya dövlətləri hər nəyi yaxşı başa düşür ki, Azərbaycan hansı siyasəti aparır qabağa və İran hakimiyyətinin siyasətinə mənədir. İranın hakimiyyətinin siyasətinin kökündə terror və terrorçuluq baş tutur. Hər yana geçsəz İran hətta ən yaxın dövlətləri ki, onunla dostluğu var, rabitəsi var, əlaqəsi var, orada bir barmaq uzatmaq vardır dövlətin daxilinə. Ki, o da terrorçuluq siyasətidir. Bu tərəfdən Azərbaycan dövlətindən dostluq eləyir, o tərəfdən ona qarşı bu antiterror əməliyyatına qarşı nələr bu informasiyasında getmirdi. Bugün İran hakimiyyətinin 4-5 dənə o nəm xəbərguzariyi rəsadı, nəm nəmənədi, filandı, beymandı. 4-5 dənə, hətta bir nəfər o bir dənə kanal vardı, YouTube kanalı Əfqanlılar vasitəsilə onu işlədir ki, cuya bunlar Əfqanlılardır. Amma İranın siyasətin adam qulaq asanda qəşək anlayır. Başa düşür ki, bu kanal hansı dövlətə və hansı təfəkkürə və hansı düşüncəyə bağlıdır. Budur ki, İran hakimiyyətini büyünləri narahat edir. Narahat edir. Zəngəzur məsələsi, Azərbaycanın güclənməyi, Azərbaycanın qüdrətli olmağı, Azərbaycanın balanslı siyasət aparmağı. Nə oldu? Bu Cənab-ı İlham Əliyev demişkən, Paşinyan, nə oldu? Ay Xaməni, nə oldu? Sən Azərbaycana qarşı, Azərbaycan Qarabağda əgər bir əməliyyat apararsa, biz Azərbaycan torpağına varid olub və ondan toxuşacaq və hər bir nəfərə 10 nəfər bizi öldürəcəyik. Bunu sadə bir adamlar demirdi. O parlamanın deputatları deyirdi. İranın məsul adamları deyirdi. İndi İmam Cümeyyə Təbriz deyir, biz həmişə Bakudan himayət eləmişik. Bir yoxdur, bir köpək olu yoxdur bundan soruşacaq. Siz nə kömək eləyibsiniz Bakuya? Bakıya siz nə kömək eləyibsiniz? Hüseyniyyə təşkil veribsiniz, onu deyirsiniz. Məvaddi müxəddir, narkotik sadır eləyibsiniz, onu deyirsiniz. Milləti zəhərləndiribsiniz, onu deyirsiniz. Kitablar, terrorçılıq kitabı göndəribsiniz. İntişaratı Əl-Hudanı orada təşkil veribsiniz, orada Hüseyniyyə qurubsiniz, orada nələr gedirdi? O müsəlmançılıq həqiqətən təfəkkürü, düşüncəsi idi. Orada nə baş verirdi, nə gedirdi? Nə oldu? Və antiterror əməliyyatına siz qarşı və orada Qarabağda gedən məsələlərə siz təpki verəcəkdir, nə oldu? Bu, bizim Azərbaycanın dahiyana rəhbərdir ki, bu məsələni bura gətirib çıxardıqdır ki, həqiqətən təqdirə layiqdir. Və bu günləri, bu projəni və Türk birliyini yaratmağa gedən yoldur bu. Və Türkiyə dövlətinin də əməkini burada danmaq olmaz. Və Türkiyənin də Azərbaycanı hər cürə support eləməyi təqdirə layiq və elə qardaşlığa yaraşan işi Türkiyə dövləti görübdür.
İndi biri de nem Osmanlılar zamanı Azerbaycan'a falan olup nem Şah İsmail falan geldi. Açı Şah İsmail zamanı değil. Tarihte biz bir mozu kabağa gelip bu mozuda gene de düşmenin parmağının izleri özünü gösterir. Şovinizmin, şuuviyenin nakşini biz aydın aşikar görürük. Ve dünya kudretlerinin ve Hristiyan devletlerinin parmak izleri burada aydındı. Ele o Şah İsmail'in de öz sözünün ve öz vasiyetinin deyir ki, balalarım ben ettiğim sehvi siz etmeyin. Ben ettiğim sehvi siz etmeyin. Herhalde ile Şah İsmail yarattığı tefekkürün, düşüncenin çıkışı bu mollalar olur. İslamiyete bakışı elə bu mollalar olar. Məclisinin İslamiyete bakışı elə bu mollalar olar. Ne musibeti ki bize gelipti, hamısı Hindistan'a gelipti. Məclisinin dedesi Məqsud da, heç görün baxın, siz tarixi gedin oxuyun. Bir tarixte bir demezler ki, meclisinin dedesi meclisi evvel, meclisi ikinci, yani bunun Şah Təhmasib zamanı Şerli kardeşlerinin İngilizin numay kampaniye Şərqi Hind civarıydı. Onun numayəndəsi tərqindən meclisinin dedesi gəlir zada Şah Təhmasibin beqolu zadına qəşəh bu Farsi bilir, qəşəh dərvişdir, qəşəh sofi başarır. Sonra da gəlir mol olur. Dədəsi qaçıb qaykənədə qayıdır Hindistana. Bunun iki dənə uşağı, oğlu qalır. Və həmin oğullarıdır ki, Hozehayi Elmiyyəni təşkil verir və bu məhcurəni yayır. Məclisinin o çert, yazdığı çert, Bahar ol Ənvarda çert pertlərə baxın. Görün hansı Qur'an'dan, hansı əhkam-ı İslam'dan o mutabiqəti vardı. Baxın, mən heç, mən beqolu dini alim deyirəm. Amma dinlə maraqlanmışam, özüm də dindar adamam, özüm də müsəlmançılığa etiqadım vardı. Şayet bir hər hal əmr bir məruf nəhyəz münkər eləmiyəm. Amma İslamçılığa tam əqidəm vardı və İslamı çox yaxından izləyirəm və ailəm də müsəlman ailə olub ki, həmişə dinə çox maraqlı olublar, həm ana tərəfim, həm ata tərəfim. Hətta ali dini beqoli təhsilli ailəmizdən adamlar da olubdur. Və mən də az çox ilə özüm də oxumuşam. Bəs budur. Bizim qarşımızda qoyulan missiyalar, qoyulan projələr nədir? Yəni bizə düşmən çıxan kimlərdir? Bizə qarşı olanlar kimlərdir? Birinci dünya qüdrətləri Amerikasından tutdu Rusuna qədər, Rusundan tutdu Çininə qədər. Niyə burada mənafi məsələsi vardır? Heç onların da bizdən düşmənçiliyi qeyri-adi deyil. Çox normal sayılmalıdır. Niyə? Rəqabətdir. Dünyanın o qotbəndləri yaranmaq ərəfəsində
Ya her şey iridir. Her kim özüne yoldaş axtarır. Her kim özüne padov axtarır. Her kim özüne mənafi veren, gelir veren axtarır. Ve bugünlere eğer Amerika sipahi pasdaranın fermandeleri reisiyle gelir BMT'nin iclasına ve 11 tane fermandehane sipahdan hemen sipahi ki Amerika onu təhrim edib, onlar qadağa da onlar Amerika'ya girişine viza verir, gəlir imzada. Hansı təyyarı ilə gəlir? O kampani ilə ki, Amerika o kampanini təhrim edibdir. O Amerika'ya uçuş eləyə bilməz o kampani. Həmin kampaniye Miraz'la gidin baxın, gidin vurun. Google'da baxın Miraz kampanisini. Miraz kampanisine ay reisi minir. Gəlir. Və orada görürsünüz nə belə zatdan təhkimlə çıxış eləyir. Yəni dünya qudrətlərinin biz hansı mındar əllərin belə hansı kəsadadır onu görürük. Mənafi məsələsidir. İran hakimiyyəti ilə niyə anlaşır? Bir dənə belə İran hakimiyyəti belə zəif, bərbad ondan sonra Amerika'ya lazımdır belə bir dənə dövlət. Bölgədə heç qələt darta bilməsin. O hard portuna baxmayın. Bir dənə uçmağa təyyarası yoxdur. Uçarı yoxdur. Şimdi deyir, mən qudrətəm, nəmmə əbər qudrətəm, fulanım, şüdür, desindir. Desindir, hər kim eləyə bilər deyə mən bölgənin lotusuyam. Amma bəli, terrorda İran hakimiyyəti lotudur. Və Azərbaycanın da birinci düşməni odur. Azərbaycan eləyə bilir, hamı ilə anlaşa və hamı ilə balanslı siyasət qabağa aparır. Nə cür olur İran hakimiyyətini apara bilmir? Yəni bunun rəhbərliyindədir problem. Yox, bunun rəhbərliyində deyil. Bunun rəhbərliyi onun ziyadə tələbinlə onun apardığı siyasətlər müxalifdir. Eləyə bilmir bə kənar gələ. O deyir ki, qoy mən narkotik sadır eləyim Azərbaycana, dinçiliyi sadır eləyim Azərbaycana, terrorçuluğu sadır eləyim Azərbaycana və Azərbaycanda dayanır. Onun qarşısında dayanır, deyir, mən millətimi zəhərləyən bilməzsən. Mən həm cismin, həm onun düşüncəsini sən zəhərləyirsən. O Molla İbrahimdir, nədir? Ton yarımdır vəzində gedib oturub. Ya Gəncəni də terrorçılıqla məşğul olan adam gedib oturursa da biz o zaman da mən hələ dostlara hamıya dedim ki, əkçi bu adam ki Gəncədə terroru cad eləyibdir. O indi İran hakimiyyətinin qucağındadır. Hətta inan ona Azərbaycanla dedilər ki, bu sözü danışma. Danışmayacaq, xahiş edirik. Bizim əlaqələrimizə xilal gətirməyin. Və bu günləri biz görürük ki, Azərbaycanın yeganə dövləti ki, qarşısında durubdur, İran hakimiyyətidir. Amma bizim şükürlər olsun ki, rəhbərliyimiz, Ali Baş Komandanımız qəşəng balanslanmış, həm Rusla eləyə bilir işləyə, həm Amerika ilə, həm Avropa ilə. Və bu balanslardır ki, bir günləri onun uğurunu görürük. Və İran hakimiyyətinin ağzına qəşək də vura bilir. O dəmir yumruq İranın elə başına əndi orada. Ən yaxın
dövlət o idi. Necə ələyğini itirib fovran gördü ki Paşinyan bunu beqoli vurdu dala, arxaya qoydu, arxa plana qoydu və Amerika ilə anlaşdı. Amerika ilə gəlir bircə parad keçirdir ya təlim zadı planları qoyur ortaya. Paşinyan da qəşək özünün siyasətini bilir və deyir mənim büyünləri, mənafim hansı hökumətdən birləşməkdir. Paşinyan da başa düşür ki, uzun müddətdir İranla anlaşa bilməz. İranın hansı texnologiyası var, İranın hansı elmi var, İranın hansı iqtisadi inkişafı vardır ki, ondan da Paşinyan yararlana və Paşinyanı da xeyir gətirə. Paşinyana elə bir 4-5 ildən sonra görər, millətinin yarısı narkotiklə məşğuldur, narkotik çəkib, hamısı zat olubdur. Necə iki əskərlərinin içində, indi o 44 günlük davada biz gördük ki, nə cada aparırdılar. Orada səngərlərindən, ondan sonra o evlərindən filandan narkotik çıxırdı. O əskərlər ki, orada iştirak edirdilər, o hərbiçilər ki, orada iştirak ediblər, siz ondan soruşun. Soruşun ki, Qarabağın ərazisinin çoxu narkotik məzrələrinə çevrilmişdir. Və İran hakimiyyəti orada əkinçiliklə məşğul idi və orada narkotik ziraəti şəkil tuturdu. Yəni o informasiyalar ki, bizə gəlirdi, orada hətta PKK-yə orduqah vermək, ondan sonra nəm orada təlim keçirtmək, plan eləmək, o Kürt teröristlərinə Türkiyəyə qarşı orada təlimlər keçirdi. Və İran hakimiyyətinin xəttinlə gəlirdi onların hamısı. Bu gizli bir söz deyir ki, bugünlərdə biz görürük ki, Makuda təlim mərkəzləri PKK-yə qoyubdular. Yəni bizim rəhbər rejimimiz qəşəh balanslaşmış siyasət apara bilir. İsraildən, ondan Avropa ilə, Amerika ilə, Rusiya ilə, bunların hamısından bərabər, hətta deyirlər ki, Rusla nə aparırsan, yox. Yəni bu dünyanın tələbi bu zamanda budur. Və Erdoğanın da elə gözəl siyasətlərindən biri budur ki, amma önəm verən öz Türk dövlətləridir ki, yavaş-yavaş onlar da inkişaf edir və onlar da özlərinə yaxşı gözəl bazar çıxarda bilir və bu bazarın yolu Azərbaycandır və Ermənistan da elə bunu, Paşinyan da başa düşür ki, bunları bitkə yol verəcəyəm, bir nəm 50 metr, bir 40 kilometr o öz ərazisindən verəcək, orada milyonlar dolar hər il özünə uzat. Bir ölkə ki, onun 1 milyard, 2 milyard onun büdcəsidir, ona birdən bir 500 milyon tümən ildə oradan pul gəlsə, yenə də dünyada, halbuki milyardları görəcəsiz də aşacaq. Yəni, ora bir dənə ticarət yolu olacaq, ora bir dənə ticarət mərkəzi olacaq və orada həm Azərbaycan, həm Ermənistan, həm Türkiyə dövləti eləyə biləcək gözəl bir imkan yaranacaq ki, oradan gəlirləri olacaq. Və Avropaya, Türkiyənin tərəqindən Ermənistanın yolu açılacaq və oradan birbaşa gəlgət edəcək. O iyi ki, o həbsidə qalıbdır, məhbus olubdur, o da çıxacaq. O, yəni, o ərazisinin, öz ərazisinin bir çıxış yolu yoxdur.
Bunu Paşinyan başa düşür. Ermeni şövenizmi onu başa düşmür. Sadece biz arazi sen vaxtı Qarabağı almışdın ve Qarabağ senin elindeydi. Türkiye devleti sana yol verebilmezdi. Sen vaxtı Türk dünyasının arazisini işgal edeceksen ve sen eleyebilmezsen, yani Türkiye devleti eleyebilmez sana yol verir. Ve sen bunu düşünmelisin ki, ben oradan geçebilmeyeceğim, oradan istifade edemeyeceğim. Sen Rus'un isaretinden kurtarmak için Türk dünyasına katılmalısın. Ermenistan, Paşinyan ve İran hakimiyyeti bunu aydın aşağı gör, o zaman mənə heç ihtiyacı olmayacak. Niye mi gazı, nefti Ermenistan'a müftə verir? Ona göre ki, bu Türk dünyasından birleşmesin. Ama hiç pul verip alandan, pul olandan sonra, parası olandan sonra Ermenistan'ın her kim Azerbaycan olmasın, her kim olur olsun, dünyanın arası olur olsun, neft alacak, ondan sonra ne alacak, bunun hiç problemi de olmayacak. Gidin bu Kazakistan'dan alsın, gitsin Uzbekistan'dan alsın, Tacikistan'dan alsın, ondan sonra Türkmenistan'dan alsın. Hamısından Azerbaycan xəttindən alabilir ve swap eləyə bilər orada. Azərbaycan dövlətindən. Və hətta Azərbaycan dövlətindən də alır. Nə olsun ki? Ticarətdir. Düşmənçilik, dostluq siyasət dünyasında əzəli və əbədi deyil. Və burdadır ki, biz o balanslanmış siyasət, hətta Güney Azərbaycana tövsiyə edirik ki, düşmən özünə düşmən təraşı eləməyəcək. Yəni özünə bir düşmən düzəldə, qondarma bir düşmən düzəldə, qoya ortaya və deyə ki, biz beliyik. Nə biz filan zaman, məsələn, Şah İsmail zatdan türkülərlə savaşıbdı. İki qardaş bir-birindən savaşıbdı. Nə olsun ki, bu 500 il bundan qabağın siyasəti bu idi. Büyümcü siyaset, kardeşler birleşmelidir. Türk dünyasını biz birleştirmeliyik. Ve bu təfekkürle biz qabağa gedirik. Ve İran hakimiyyeti, eğer ağlı, məfkureli, düşünceli bir siyaset aparsaydı, ne olardı? 40 milyon Türk'ünün, onun yarıdan çoxu cəmiyyətinin Türk'dür. Ve özün bir Türk dövləti kimi təqdim edib və türkçülücü faktorundan istifadə edib və bu projelerde de o da tərif olunardı. Ama yeriyənə yeriyir, yeriyənə bir daş atır. Və bu günləri bu siyasətdəki İranı uçuruma aparır və Azərbaycanı vurur. Azərbaycana uğur getirir. Ve düzgün siyaset, real siyaset ve siyasette realist olmağa neticesi budur ki, bugünleri Qarabağı en az hazineyle eləyə bildi, elde etsin. Ve budur ki, alışadı layık, təqdirə layık. Məhəmməd Nədimi biz girerik Azərbaycanın, əgər istəsək görsə zatdır. Məhəmməd Nədimi itilatın bir dənə o siyasi təhlilçisidir ki, fəzai məcazıda təhlillər edir. Gedin onun təhlillərinə baxın. Bu adam deyir ki, deyirdi ki, hə 40 kilometr keçərik Ermənistanın ərazisinə, əgər Azərbaycan ona müharibə apararsa,
Bundan sonra nem Qarabağda xan kəndinə belələrsə, nem biri deyirdi, keçib otururuq xan kəndində, biri deyirdi, nem pəhvadlarla belələrük. Heç İran hakimiyyəti belə qafilcir oldu ki, heç vakonuki olmadı. Əksül əməl nişan verə bilmədi. Və düzgün siyasətin nəticəsi budur. Real siyasət budur. Hər halda biz Azərbaycana həmişə kənarında olub və düşünürük ki, torpağımızın azadlığı bizə hər nədən önəmlidir. Şükürlər olsun ki, Azərbaycan ordusu bu qəhrəmanlıqla, bu cəsarətlə, buna baxmayaraq ki, bizim şəhidlərimiz bizim ürəyimizi kədərləndirir və narahat edir. Və bu günləri onların ailəsinə Allahdan səbr istəyirik. Quranda deyir: "Əlləzinə isabətun musibəti qala inna lillahi və ilayhi raciun." Əgər müsibət sizə üz verərsə, siz deyin: "Allah, sənin tərəfindən gəlmişik və sənin tərəfinə də qayıdacağıq." Və bu vədi-i ilahidir. Hər yaranan bir gün öləcək, amma fəxridir vətən yolunda qan verəsən, can verəsən. Düzdür, bunların hamısı gəncdir, arzuları var idi ürəklərində və həqiqətən mən televiziyadan görürdüm, baxırdım Azərbaycanda o şəhidimizin atası ki, deyirdi ki, bir aydan sonra mən oğluma toy eləyəcəm. Adamın ürəki yanır. Həqiqətən belə oğul gedib orada qəhrəmancasına şəhid olur və bizim torpağımızın və ərazi bütövlükümüzün uğrunda canını qoyur. Bu heç maddi dəyər vermək olmaz ona. Və bizim orqanlarımız da bunları əzizləyib və bunları ailəsinin probleminə, bundan sonra məişət problemlərinə zadına yetişməlidir ki, qətən əminəm ki, hətmən bu işi görür bizim dövlətimiz və əminəm ki, bunları qoymamalıyıq. Millətimiz də hətta qoymamalıdır bunlar incisin. Sahibkarlarımız, puldarlarımız, sərvətlilərimiz belə ailələrin əlindən tutmalıyıq. Hamılığa. Yəni 50 milyon Azərbaycanlı bir yumruq kimi bunların arxasında olmalıdır. Maşınım var, maşınınla bunları xidmət elə, pulum var, pulunla, ondan sonra hər imkan vardır. O onu gərək. Bu millətimiz 50 milyon Azərbaycanlının bunları göz bəbəci kimi saxlamalıdırlar və göz bəbəci kimi qorumalıdır. Onun üçün bunlara dəyər vermək və bunların bizim mənəvi sərvətlərimizdir ki, hər adamda bu cəsarət və hər adamda bu şəhamət olmaz ki, getsin vətən yolunda özünün canını qurban eləsin. Yəni, bir insan ki, həyatını bu yolda qoyur və qurban verir, bu heç nə ilə ölçülməli deyil. Və bu dərəcə o dinimizin və inancımızın kökündə belə bizə təlim verilibdir ki, buna ölçmək olmaz bunun həddin, dərəcəsin. Onun üçün, əziz dostlar, bu Qarabağı bugünkü azad olunur. Bu, bizim şəhidlərimizin qan bəhasıdır. Və şəhidlərimizin, yaralılarımızın
əlillərimizin, yəni əlil olan o müharibədə nəticəsidir ki, bugünləri biz onu canla başına görürük və onun ərzişini bilməliyik. Hər halda bu bir bizə dəyərdir və bizim cəmiyyətimizin, millətimizin fəxridir. Vaxtı biz eşidirik ki, 11 min nəfər ermənilərin öz dedikləri əsasında deyirəm, fərariləri vardı. Bizim bir nəfərdə fərarimiz yox idi. Həqiqətən bu millətə fəxr eləməliyik. Və bu millətin rəhbərliyinə fəxr eləməliyik. Və Ali Baş Komandanımıza Allahdan can sağlığı istəyirik ki, gün o gün olsun öz əli ilə Azərbaycan bayrağın Təbrizdə dalğalandırsın. Mən əminəm ki, bu tədbirlə, bu düşüncə ilə, bu fikirlə elə getsə, biz elə o arzuya da nail olacaq və 50 milyon Azərbaycanlının rəhbəri də elə bu fikrə, bu düşüncəyə layiqdir. Və düşmənimizin qarşısında biz öz rəhbərliyimizi müdafiə etməliyik və bir yumruq kimi onun o dəmir yumruğuna qüvvət olub, qudrət olub. Çünki hər lider, hər rəhbər öz məşruiyyətini millətindən alır. Əgər milləti onun arxasındasa, elə bu uğurları da elə onun kölgəsində, onun sayəsində və onun tədbirində əldə edirik. Və bu günləri o sınmış qürurumuzu necə dirildib, diriçəldib ordumuz, rəhbərliyimiz və bu günləri onlar alqışa layiqdirlər. Və biz bir səslə, bir düşüncə ilə hamımız birlikdə deməliyik, yaşasın rəhbərimiz, yaşasın öndərimiz və yaşasın ordumuz, qəhrəman ordumuz ki, canla başla bu vətəni birləşdirib və bizim arzularımızı çin eləyir. Allah həmişə bizim millətimizi, bizim xalqımızı, bizim vətənimizi, bizim rəhbərimizi, bizim bayrağımızı uca saxlasın və can sağlığı versin bütün əskərlərimizə, rəhbərimizə və vətənimizin birləşməyi, bütün Azərbaycanımızın Vahid Azərbaycanımızın görüb ondan sonra ölsək də arzımız yoxdur. Əziz millətimiz, əziz xalqımız, bizim burada proqramımız başa çatır. Sizi Allaha tapşırırıq. Gələn görüşlərə qədər Allah amanında bizi izləyin. Sağ olun.